Tüşə bilə. Valla sizə əməl əksik görək sizə. Adam başına qoylar. Ət canım sizə. Həqq əməl əksik yox. Uşaq vaxtı qarnı sobanına qoy, sürüşməm. Sən qorma, sürüş. Mənim başıma oynat. Adamın başına oynat. Adamsın ya, bəstirin ya. Gör sən nə rahat düşdün, bu ondan yaxşıdır. Adamın taxtı şeydən bu tərəfdən. Olmaz ki, taxta yoxdur burada. Gəsən qoymuş zəhrimarı, vurur düzəldin, minə. İki dəfə, üç dəfə örgənəcəksən. Örgənəcəksən, hə. Qorumda örgənəcəm. Mən qora göndərmək istəyirsin, sənə mi? İmkan verin 500 kilo ömrümüz qarşı yaşayaq sənə. Narahat olma, yaxşı, düzəldin. Onu düzəltməsəniz, mən bir də ora çıxarsın. Döyləm. Hər dəfə mən ora çıxıb kəndi üçün zulmü çəkirəm. 10 dənə taxtada da kəs yatır vur üstünə. Mənim işimdir o, sizin işimdir.